her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Salam Kelebek TV'nin izleyicileri. 27 yıl evvel Azerbaycan'ı düçar edilmiş ağır siyasi böhrandan xilas etmek için xalqın təkdili, tələbi ilə hakimiyyətə qayıtmış görkəmli siyasi xadim Heydər Əliyev iyun ayının 15-də parlamentin sədri seçilərək dövlətin idarə olunması kimi ağır vəzifəni öz üzərinə götürdü. Dünyanın ən böyük neymətlərindən biri də azadlıqdır. Dahi mütəfəkkir Heraklitin belə bir kəlamı vardır. İnsan azadlığı hər bir neymətdən yüksəkdir. Xalqımız üçün də azadlıq həmişə ən müqəddəs anlayış olub. Vətənin azadlığı uğrunda Azərbaycan övladları çox şəhidlər verir. Axı dünyanın ən zəngin ölkələrindən biri olan Azərbaycan daimi düşmən hücumlarına məruz qalmışdır. Lakin vətən oğulları heç vaxt köləkliklə barışmayıblar. Xalqımızın tarixi düşmənlərə qarşı aparılan mübarizə səhvələri ilə zəngindir. Ümummilli liderimiz Heydər Əliyev deyirdi, milli azadlığa nail olmaq üçün milli oyanış, milli dirçəliş, milli ruhun canlanması gərəkdir. Bəli, Azərbaycan xalqında da bu həmişə, hər zaman olmuşdur. Milli ruhun canlanması 20-ci əsrdə də özünü göstərdi. 1918-ci ildə və bir də 1991-ci ildə. Təəssüf ki, 1918-ci ildə qazandığımız azadlıq düşmənlər tərəfindən boğuldu. 1991-ci ildə böyük qanlar bahasına əldə etdiyimiz azadlığın təməli isə möhkəm oldu. Hamıya gün kimi aydındır ki, azadlığı qoruyub saxlamaq onu qazanmaqdan çətindir. Xalqımız isə azadlığını qoruya bildi, dövlətçiliyin əsasını möhkəmləndirdi. Buna kömək edən amil isə Heydər Əliyev varlığı, Heydər Əliyev şəxsiyyəti idi. 1993-cü ilin iyun ayı Azərbaycan tarixinin, mən deyərdim ki, ən çətin dövrlərindən biri olmuşdur. Təcavüzkar Ermənistan tərəfindən torpaqlarımızın işğalı davam edir. Cəbhədəki məğlubiyyətlər bir-biri ilə əvəz olunurdu. Ölkə vətəndaşları Azərbaycanı itirmək təhlükəsi qarşısında qalmışdırlar. Buna rəvac verən amillərdən biri də qardaş qırğını, vətəndaş müharibəsi təhlükəsinin reallaşması idi. Xarici və daxili düşmənlər artıq ölkəni məhvinin yaxınlaşmasına sevinclə qeyd edirdilər. Tanrıya çox şükürlər olsun ki, onun Azərbaycan xalqına bəxş etdiyi Heydər Əliyev var idi. Moskvada Qarbaçov tərəfindən sıxışdırılan və vəzifəsindən kənarlaşdırılan, Azərbaycanda isə satqın rəhbərlər tərəfindən ölkənin paytaxtından uzaqlaşdırılan böyük rəhbəri, onun doğulub boya başa çatdığı Naxçıvan torpağı yerli sakinlər sevinclə qarşıladı və xalq öz oğlunun Naxçıvan Muxtar Respublikasında rəhbər vəzifəyə gətirdi. Dahi öndər tez bir zamanda Naxçıvanda idarəçiliyi əlinə aldı. Əsəri kimi qüdrətli bir imperiyanın mövcudluğu dövründə kiçik bir muxtar Respublikaya başçılıq edən Heydər Əliyev Respublikaya rəhbərlik edənlərdən fərqli olaraq qətiyyətli addımlar atdı. Muxtar Respublikanın adından Sovet Sosialist sözləri çıxarıldı. Yurdumuzun bir parçası olan bu qədim diyar Naxçıvan Muxtar Respublikası adlandırmağa başladı. Bu, o zaman üçün görünməmiş dərəcədə cəsarətli hərəkət idi. Bu, əsərinin
rəhbərləri qarşısında azadlıq yolunda atılan ilk addımlar idi. Lakin onlar heç nə edə bilmədilər. Çünki Heydər Əliyev qətiyyəti, sərəşdəsi qarşısında aciz idilər. Heydər Əliyev isə cəsarətli addımlarını davam etdirməkdə idi. Heydər Əliyev Azərbaycan Xalq Cümhuriyyətinin Çürənkili bayrağını Naxçıvan Muxtar Respublikasının bayrağı kimi qəbul etməsinə nail oldu. Onun rəhbərliyi ilə Naxçıvan əhalisi SSR-nin saxlanması məqsədi ilə keçirilən ümumi xalq rəy sorğusunda iştirak etməkdən imtina etdi. Heydər Əliyevin Naxçıvan Muxtar Respublikasının rəhbərlik etdiyi dövrdə burada Komünist Partiyasının fəaliyyəti ləğv edildi. Dünyadakı bütün azərbaycanlıların xalqımızın azadlıq mübarizəsinə kömək etməsinə nail olmaq üçün ilk dəfə Naxçıvanda 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik günü elan olundu. Azərbaycandan ayrı düşmüş, blokadaya alınmış, mühasirə şəraitində olan Naxçıvanda vətənimizin torpağının bir qarşı da Erməniyə verilmədi. Bütün bunların Azərbaycan xalqı təşvişə və həyəcanla izləyirdi. Onsuz da xalq hələ 1969-cu ildə ölkəyə rəhbərlik edən Heydər Əliyevin siyasi gücünə bələd idi. 1993-cü ildə ölkə burğan içərisində olanda xalq Heydər Əliyevə üz tutaraq onun respublika rəhbərliyinə gəlməsinə inadla tələb etdi. Ölkənin düşdüyü vəziyyətə, xalqın talihinə biganə qala bilməyən dahi şəxsiyyət iyun ayının 9-da Naxçıvandan Bakıya gəldi. Azərbaycan xalqı dövlətin idarə olmasını Heydər Əliyevə həvalə etdi. Beləliklə, ümummilli lider ikinci dəfə ölkəyə rəhbərlik etməyə başladı. Onun Azərbaycan rəhbərliyinin qayıdışı 1993-cü il iyun ayının 15-də oldu. Bu qayıdış ilə dövlətimizin idarəçilik sükanı təcrübəli siyasi qabiliyyəti ilə hamını heyrətə qoyan, uzaq görən dövlət rəhbərinin əlinə keçdi. Beləliklə, xalqımızın tarixində yeni bir dövr başladı. Bu dövrün başlanğıcı 1993-cü ilin 15-i iyun günü Azərbaycan tarixində Qurtuluş günü kimi daxil oldu.